Prospekt yolunun kənarında 20 metrə, bəli, addımlayacaqsınız 20 metrə məsafədə. İki otaqlı ev təklif edirəm. Qalacaq əşyalar, mətbəx mebeli olacaq. Aynaların hamısının qarşısı açıq, gün tutan, yel çəkən bir evdir. Çox səliqəli təmiri var. Daha dəqiq desək, yerləşir Xırdalan şəhəri. Bazarla Av Parkın arasındadır evimiz. Mətbəx mebeli də membranla yığılıb. Qiymət 45 min manat. Əlavə məlumat silikdə nömrəmi qeyd edirəm. Sənəd eskiz layihədir. Eskiz layihə. Qaz, su, işıq, kadastr, ünvan. Kanala abunə olmağı unutmayın. Zənglərinizi gözləyirəm. Sağ olun.